Vatikanda və Roma şəhərinin kənarlarında erkən xristianlıq dövründə yaşamış, canıb ahasına məsihçiliyi təbliğ etmiş həvariləri, əzabkeşlərin və onların tərəfdarlarının məzarlarının yer aldığı 60-a yaxın yeraltı qəbristanlıq katakomba yerləşir. İsa Məsihin və həvarilərin həyatı, xristian dogmalarından bəhs edən freskalarla zəngin olması bu katakombaları qədim məzarlıq statusundan çıxararaq onları dünya mədəniyyət və incəsənət irsinin nadir incisinə çevirir. Kimin 11-ci ildə müqəddəs taxt-tacla beynəlxalq sazişin ratifikasiyasından sonra kilsənin hüquqi şəxs kimi tanınması Azərbaycanda katolik icmanın həyatının sabit olması üçün normativ əsas yaratdı. Bununla yanaşı, katolik icmanın müsəlman, pravoslav və yahudi icmaları ilə səmimi münasibətləri saxladığından xüsusi olaraq məmnunam və arzu edirəm ki, dostluq və əməkdaşlıq telləri daha da artsın. Strasburg Katedral Kilsəsi. Təkcə Fransanın deyil, ümumilikdə dünya memarlıq tarixinin simvollarından biri. 1000 ildən artıq yaşı olan kilsədə vitraj pəncərələrin həm memari, həm də mənəvi əhəmiyyəti var. Dünyada mədəni irsin qorunması, tarixi mədəni abidələrin və mədəniyyət obyektlərinin bərpası nəcib missiya hesab olunur. Bu işlərin avanqardında Heydər Əliyev Fondu, onun prezidenti Mehriban xanım Əliyeva dayanır. Azərbaycanın birinci vitse-prezidenti, Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın təşəbbüsü ilə mədəni və dini irsin qorunmasına istiqamətlənmiş layihələr Azərbaycanın sərhədləri ilə məhdudlaşır. Heydər Əliyev Fondu dünyanın dörd bir tərəfində tarixi irsin mühafizəsinə, marifçi ideyaların təşviqinə həsr edilmiş nəcib işlər görməkdədir. Xristiyan dünyasının mərkəzi, nadir dini mənəvi dəyərlərin mühafizəçisi müqəddəs taxtac da Heydər Əliyev Fondunun ali missiyasından öz nəsibini alır. Heydər Əliyev Fondu məhz belə bir müqəddəs missiyanın lazımınca icra edilməsində Vatikana dəstəyini əsirgəmir və bununla da bəşəri ideyalara, dəyərlərə öz töhfəsini vermiş olur.
Tarixi əməkdaşlığın təməli təxminən 10 il əvvəl Azərbaycanın birinci vice-prezidenti, Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva ile Vatikanın Müqəddəs Arxeologiya Komissiyasının prezidenti Kardinal Gianfranco Ravazzi ile görüşündə qoyulub. İlkin mərhələdə Heydər Əliyev Fondunun dəstəyi ilə Romadakı Müqəddəs Marcellino və Pietro katakombalarında bərpa işləri həyata keçirilib. Biz hazırda Müqəddəs Marcellino və Pietro katakombasının ən vacib hissəsindəyik. Hər iki əzabkeş məhz burada dəfn olunub. Beləliklə də bu məkan xristianlar üçün ən vacib ziyarətgahlardan birinə çevrilib. Daha sonra ziyarətə gələn zəvvarları qəbul etmək üçün məzarların üzərində bu kripto inşa edilib. Qeyd etməliyik ki, bu katakombadakı kubikulalar qədim rəsm əsərləri ilə zəngin olduğundan həm də böyük təsviri irsə malikdir. Bu səbəbdən Heydər Əliyev Fondunun dəstəyi ilə bərpa işlərinin məhz bu katakombadan başlaması abidələrin mühafizəsi baxımından olduqca mühüm addım idi. Bərpa işlərinə 2012-ci ildə start verildi. 4 il ərzində Heydər Əliyev Fondunun dəstəyi ilə Susana'nın kubikulası, dua edən Matrona'nın kubikulası, iki seyirbaz ilə Müqəddəs Məryəm kubikulası, Solio di Orfeo otağı, Solio di Sabina otağı və Fossa di Daniele'dəki məqbərə bərpa edildi. Əsrlər boyu kubikulalar intensiv ziyarət edildiyindən rəsimlər ciddi zədələnməyə və korlanmaya məruz qalıb. Freskaların üzəri qara kiflə örtülü olub. Bərpa işləri zamanı freskaların müasir üsul, lazerlə təmizlənməsi tətbiq edilib. Lazerlə təmizləmə onları öz orijinal, parlaq, canlı rənglərinə qaytarmağa imkan verib. Rafaello Giuliani'nin fikrincə Heydər Əliyev Fondunun dəstəyi olmasaydı, belə yüksək səviyyəli bərpa işlərinin aparılması yəqin ki, mümkünsüz idi. Altıncı ilin fevralında bərpa işlərindən sonra Marcellino və Pietro katakombalarının açılışı oldu. Milli Roma Muzeyində rəsmi açılış mərasimindən sonra biz Azərbaycan nümayəndə heyəti ilə bura gəldik. Kubikulalara tamaşa etdik. Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva görülmüş işlərlə yaxından maraqlandı. Suallar verdi. Solunurdu ki, o bu abidələrin fərqindədir. Onlara həssaslıqla yanaşır. Bu, xüsusi bir gün idi. Mən o günü daim xatırlayacağım. Fondun dəstəyi ilə bərpa işləri tamamlandı. Müqəddəs Marcellino və Pietro katakombaları yenidən İtaliya ictimaiyyətinə və turistlərə qaytarıldı. Buranı çox sayda turist ziyarət edir. Onlar bu möcüzəvi rəsmlərə heyranlıqla baxırlar. Thank you.
Heydər Əliyev fondu və müqəddəs taxtac arasında əməkdaşlığın növbəti mərhələsində müqəddəs Sebastian Bazilikasında bərpa işləri aparılır. San Sebastian Bazilikasında xristianlığın ilk illərinə aid sarkofaglar, xristian heykəltaraşlığının ilk nümunələri, incəsənət elementləri yer alır. Burada bərpa işləri bir neçə il davam edir. Heydər Əliyev fondunun maliyyə dəstəyi hesabına bərpa edilən abidələr arasında katolik icması üçün mühüm əhəmiyyətə malik 4-cü əsrin 2-ci yarısına aid Traditsiyonlayıcı sarkofagı, Lut sarkofagı xüsusi vurgulanmalıdır. Heydər Əliyev fondunun dəstəyi ilə həyata keçirilən bərpa işləri hazırda Komodilya katakombasında davam etdirilir. Bu katakombada 4-7-ci əsrlərə aid 7 freska mövcuddur və bu freskalar təkcə xristian dini üçün deyil, bütün dünya mədəni irsi üçün xüsusi əhəmiyyətə malikdir. Biz burada freskaları görürük, divarlarda qədim freskalar var. Bu freskalar sırf buradakı Komodilya katakombasındakı freskalardan söhbət gedir. Bunların Hristiyan dünyası üçün, Katolik icması üçün dəyəri, əhəmiyyət nədən ibarətdir? Allora, la catacomba è ricca di tantissime testimonianze. Katakomba bir çox şəhadət səhnələrini əks etdirən rəsimlərlə zəngindir. Onların arasında ən qədimi məhz əzabkeşlər Felice və Adaultonun rəsimləridir. Daha sonra iki əzabkeşin şəklinə onların müqəddəs yazılardan xəbərdar olduqlarını izah edən bir səbət təsviri də əlavə edilmişdir. Katakombanın bütün rəsimləri əslində bu iki əzabkeşin həyatını əks etdirir. Daha öncə də dediyim kimi, Felice və Adaultonun məzarı buranın böyük bir qəbristanlığa çevrilməsinə gətirib çıxarıb. Simbolo per eccellenza del Cristo. Tra i due martiri poi anche raffigurato un cesto con i rotoli. Papa 1. Yohanın dövründə zəngin xristianlar ölülərini mümkün qədər Felice və Adaultoya yaxın dəfn etmək istəyirdilər. Onların məzarları da freskalarla bəzədilirdi. Bu da katakombada freskaların daha da çoxalmasına səbəb olmuşdu. Bir freskada Məryəm və əzabkeşlər Felice və Adaulto təsvir edilib. Burada eyni zamanda İsa Məsihin, Müqəddəs Pyotrun təsvir olunduğu freskalar mövcuddur. Bu freskalarda da həvarilərin başçıları olan Pyotr və Pavelin yanında yenə Felice, Adaulto və digər iki əzabkeş, Müqəddəs Stefan və Mirita var. Təəssüflər olsun ki, katakombadakı bir sıra freskalar artıq tamamilə itib. Cortata proprio dai martiri Felice e Adaulto che in qualche modo la accompagnano. Biz onlar haqqında yalnız tarixi mənbələrdən məlumat əldə edə bilirik. Katakombalar 1900-1903-cü illərdə arxeoloqlar tərəfindən üzə çıxarılanda onların bəzi izləri hələ də görünürdü. Bugün mövcud olan freska və sarkofaqları mühafizə etməyə çalışırıq. Xanım Matsey, bu abidələr, freskalar, sarkofaglar, belə deyək, xristian dininə aid olsa da, əslində bunlar bütün dünya mədəni irsinin bir parçasıdır və Azərbaycanda da bu çox yaxşı bilinir. Və Mehriban xanım Əliyevanın himayəsi rəhbərliyi altında bu restorasiya işlərinə dəstəyin verilməsi böyük rəğbətlə qarşılanır. Maraqlıdır, Vatikanda, müqəddəs taxtacda Heydər Əliyev fondunun bərpa işlərinə verdiyi bu dəstək haqqında nə düşünürlər? Noi siamo assolutamente grati alla signora Mehriban Əliyeva. Azərbaycanın bu nəcib addımı, dünya mədəni irsinin mühafizəsinə hədəflənmiş dəstəyi olduqca yüksək qiymətləndirilir. Müqəddəs Arxeologiya Komissiyasında bərpa işlərinə maliyyə dəstəyinə görə Heydər Əliyev fonduna və xüsusilə də onun rəhbəri Mehriban xanım Əliyevaya dərin minnətdarlıq ifadə edilir. Çünki bilirik ki, bu işlər onun şəxsi həssaslığı və qayğısı ilə aparılır. Xanım Əliyeva bərpa işlərinin nəticələrinə baxmağa
qonağa gələndə bizim apardığımız işlərə böyük diqqət və maraqla yanaşırdı. Biz Mehriban Əliyevanın humanist və dəyərlərin qorunmasına xidmət edən fəaliyyətini böyük maraq və rəğbətlə izləyirik. Ümid edirik ki, Heydər Əliyev fondunun dəstəyi ilə katakombaların dərinliklərində hələ tam öyrənilməyən abidələr də tədqiq edilərək dünya mədəni abidələr irsinə qazandırılacaq. Possano ricevere una conoscenza più ampia. Strasburg Katedral Kilisəsi təkcə bu şəhərin deyil, həm də bütünlükdə Fransanın simvollarından biridir. 11-ci əsrdə gotik üslubda inşasına başlanılan kilisə 200 ilə yaxın dünyanın ən hündür tikilisi olaraq qalıb. Bugün də Strasburg Katedral Kilisəsi turistlər arasında olduqca məşhurdur. Bizim üçün isə bu kilisəni özəl edən xüsusiyyətlərdən biri də ondan ibarətdir ki, Heydər Əliyev Fondunun dünyanın müxtəlif bölgələrində milli dini irsin qorunması istiqamətində həyata keçirdiyi layihələr buradan da yan keçməyir. Belə ki, fondun dəstəyi ilə Katedral Kilisədə bərpa işləri həyata keçirilir. Min ildən artıq yaşı olan katedral kilisədə qotik üslubda inşa edilən bütün məbədlər kimi vitraj pəncərələrin həm memari, həm də mənəvi əhəmiyyəti var. Bu memarlıq üslubuna pəncərələrin əlavə edilməsinin çox geniş yayıldığı 13-14-cü əsrlərdə insanların böyük hissəsi hələ yazıb oxumağı bilmirdi. Kilisəyə gələnlərin məlumatlandırılması üçün xristianlığın ana doqmaları, İsa Məsihin və həvarilərinin həyat səhnələri vitraj pəncərələrə həkk edilirdi. İndi vəziyyət fərqlidir. İnsanların öz dini inancını daha yaxşı anlaması üçün çox sayda imkanlar var. Lakin nadir tarixi nüsxə, keçmişdən gələn əmanət kimi bu vitrajlar olduqca dəyərlidir. Strasburg Katedral Kilisəsindəki 10 illiklər boyu aşınmaya məruz qalaraq zədələnmiş vitraj pəncərələrin bərpası üçün çağırış edildiyi də bu çağırışa səs verən qurumlar arasında Heydər Əliyev Fondu da olub. Eh bien, il faut le dire, la première réaction, ça a été la surprise. C'est-à-dire quand nous avons appris que parmi les mécènes Etiraf edim ki, bu xəbəri eşidəndə ilk reaksiya təəccüblənmək oldu. Biləndə ki, himayədarlar arasında Azərbaycan da var, çox təəccübləndik. Sizin ölkəniz Fransadan xeyli uzaqda yerləşir. Din və mədəniyyət baxımından iki ölkə arasında kifayət qədər fərqliliklər var. Azərbaycanın bərpa işlərində iştirak etmək istəyi bizim üçün xoş sürpriz oldu. Açığını deyim, Azərbaycan Katedral Kilisəyə, onun mühafizəsinə, Strasburqda və digər ərazilərdə yaşayan müsəlman icmalarından daha çox həssaslıq göstərir. Buna görə sözün yaxşı mənasında həqiqətən təəccüb etdik. Sonra tədricən bu təəccübün yerini minnətdarlıq aldı. Bizə aydın oldu ki, Heydər Əliyev Fondunun məqsədi bütün dünya üçün xüsusi əhəmiyyətə malik bir abidənin mühafizəsinə töhfə verməkdir. Bu, Azərbaycanın necə bir açıq cəmiyyətə, tolerant dəyərlərə malik olduğunu göstərir. Deməli, siz yalnız özünüzə məxsus olanı qorumaqla kifayətlənmirsiniz. Siz mənsubiyyətindən asılı olmayaraq bütün tarixi abidələri ümumi dəyərlər sisteminin bir parçası kimi görürsünüz. Mən Azərbaycan Respublikasına və Heydər Əliyev Fonduna bu dəstək üçün minnətdaram. Fondun rəhbəri, Azərbaycanın birinci xanımı Mehriban Əliyevaya dərin təşəkkürümü bildirirəm. Misilsiz xeyriyə aksiyaları məhz onun iradəsi ilə reallaşdırılır. Bilirəm ki, Mehriban xanım Əliyeva doğum gününü qeyd edir. Mən onu səmimi qəlbdən təbrik edir, həyatında və misilsiz fəaliyyətində böyük uğurlar arzu edirəm. Ad gününüz mübarək, xanım vitse-prezident. Thank you.
Əgər bir təşəbbüs, addım insanları, fərqli mədəniyyətləri bir araya gətirməyə hədəflənibsə, bunu ancaq dəstəkləməli, nümunə hesab etməliyik. Mehriban Əliyevanın rəhbərliyi ilə Heydər Əliyev Fondunun bərpa işlərində verdiyi dəstək xalqlar, konfessiyalar arasında qarşılıqlı anlaşmaya, hamımızın arzuladığı sülhü, əmnamanlığı təşviq etməyə hesab olunur. Beləliklə, ölkələri və mədəniyyətləri bir-birinə yaxınlaşdıran bütün bu tip jestlər çox sevindirici təşəbbüslər. Bu kafedral kilsə daim bərpa və tikinti vəziyyətindədir. Bu kafedral un éternel chantier et à peine avons-nous fini une tranche de restauration qu'une autre partie mérite. Bizim onu qorumaq üçün böyük dəstəyə ehtiyacımız olan bir vaxtda himayədarlar arasında Heydər Əliyev fondunu da gördük. Əhalisinin əksər hissəsi İslam dininə mənsub olan bir ölkənin bizim abidələrin mühafizəsinə dəstək göstərməsi yalnız və yalnız müsbət qiymətləndirə bilər. Bu vitraj pəncərələrin bərpasında iştirak edən və bu himayədarlığı təbliğ edənlərə bütün səmimiyyətimizlə minnətdarlığımızı bildiririk. De confession majoritairement musulmane qui a apporté une contribution à la restauration d'une œuvre qui se situe dans un édifice chrétien. Je trouve ce genre de Bilirəm ki, bu günlərdə bu cür ali və nəcib aksiyalara təşəbbüs göstərək. Azərbaycanın birinci xanımı Mehriban Əliyevanın ad günüdür. Biz bütün icmamız adından Mehriban xanımı ən xoş arzularla təbrik edirik. Encore une fois, tout ce qui réunit les gens et qui permet une œuvre positive, eh bien, est à encourager, est à féliciter. Beləliklə, Mehriban xanım Əliyevanın şəxsində bəşəri dəyərlərin qorunaraq gələcək nəsillərə ötürülməsi missiyası ölkəmizin sərhədlərini aşaraq dünyanın dörd tərəfində davam etdirilir. Bu ali missiyanın uğurla davam etdirilməsi, daha geniş üfüqlərdə əhatə olunması isə Azərbaycanın beynəlxalq təbliğinin genişlənməsi deməkdir.